Əlvatınız xeyir olsun. Asunun mətbəxtində hər birinizi xoş gördüm. Bugün sizlərlə pilav və qavurma hazırlayacağız. Bunun üçün biz tavamıza quyruq yağımızı əlavə edib yağın ərimesini gözləyirik. Əriyən yağımızın içərisinə kub şəklində doğradığımız ətimizi əlavə edib qovururuq. Ətimiz qovrulana kimi biz pilavımızı hazırlayırıq. Bunun üçün biz kərə yağı və bitki yağını tavaya qoyub əriməsini gözləyirik. Yağımız əriyənə kimi bizim ətlərimizin suyu çıxıb artıq. Suyunun çəkilməsini gözləyirik.
Artıq ətimiz qovrulub hazırdır. Qovrulmuş ətin içərisinə 1 çay qaşığı pul biber, 1 çay qaşığı kəklik otu, 1 çay qaşığı duz əlavə edib qarışdırırıq. Bugün sizlərlə mən artıq qavurmamız da pilavımız da hazırdır, servis edirik. Bugün mənim menüm bu şəkildədir. Bəyəndiyseniz bəyən butonuna basmağı, abunə olub rəy bildirməyi, zil butonunu açıq bıraxmağı unutmayın. Sağ olun.